Abid bəy, nə aydınlaşdırmaq mümkün oldu sizə qarşı xüsusi ittiham qaydasında müraciət edənlər? Bəli, bu ərizəni götürə bildiyi təşəkkür edirəm ilk növbədə ki, bunu diqqətdə saxlayırsınız. Bu ittiham ərizəsini gətirdik, iddia ərizəsini. Deməli, 7 qazinin imzaladığı bir xüsusi ittiham qaydasında bir şikayətdir. Və elə keçən dəfə dediyimiz kimi həmin o videoda olan onun mənim işlətdiyim sözlər və cümlələri əldə əsas tutaraq mütilik və bir də cəsarət nöqteyi nəzərindən özlərinə təhqir hesab edirlər. Əlbəttə ki, biz vəkillə və digər hüquqşünaslarla məsləhətləşdik. Xüsusi ittiham qaydasında şikayət qrup şəklində verilə bilməz və burada 147.1 və yaxud da 148-ci maddəyə əsasən kiminsə şəxsən ad çəkərək təhqirindən söhbət gedilməz. Ümumiyyətlə orada təhqir, heç bir təhqir edilməz. Orada heç kəsin adı çəkilmir. Mən özüm də dinlədim o videonu. Heç bir qazinin adı çəkilmir. Ümumi deyilən sözlərdir və şəxsən 7 nəfər bunu öz şəxsinə təhqir kimi hesab edir. Yəni, bu qədər 10 minlərlə qazinin içərisində sən qulaq asırsan və bu belə çıxır ki, səni 10 min nəfər yox, məhz səni təhqir edibmiş və sən məhz o adamı həbsxanaya göndərməlisən. Deməli, burada bir nüans var. Mən istəyərdim ki, həmin qazilər eşidirlərsə, onlar da dinləsinlər. Mən Bakı Birlik Təşkilatının sədri olmaqla yanaşı, həm də Kaspiyan İnformasiya Mərkəzinin əməkdaşıyam. Ki, rəhbəri Hacı Rabin Buzoğnalıdır, onu salamlayıram. Və digər əməkdaşı da İlham Aslanoğludur, hansı ki, Tərtər işinin, Tərtər faciəsinin ictimailəşməsində, araşdırılmasında həqiqətən də Kaspiyan İnformasiya Mərkəzinin və KİMTV-nin məxsusi rolu olub və Ələliyevdən sonra ki, o prezident yarandı 147.1 maddəsi ilə həbsi. İkinci həbs olunan şəxs İlham Aslanoğlu oldu, hansı ki, bizim əməkdaşlıq Kaspiyan İnformasiya Mərkəzinin və onun ardınca mənim eyni senaryoda məhkəməyə verilməyim artıq insanlarda bu təəssüratı yaradıb ki, Tərtər faciəsinin təşkilatçıları olan və adları cinayətdə hallandırılan generallar vəzifə başında olduqlarına görə qazilərdən bir alət kimi istifadə olunur. Necə ki, İlham Aslanoğlu şəhid ailəsinin adı ilə, təhqir adı ilə həbs elədilər və haqlı olaraq da cəmiyyət tərəfindən onlara təpki nümayiş etdirilir. Və mən buradan istəyərdim bütün izləyicilərə səslənim ki, bu qazilər hər hansı bir formada bu işə cəlb olunublarsa da belə, mən izləyirəm sosial şəbəkələrdə, YouTube-da və yaxud da Facebook-da onların ünvanlarına təhqirlər yazılır. Mən çox xahiş edirəm ki, onları təhqir eləməyin. İnşallah ki, öz səhvlərini başa düşərlər gec olmadan və mən bilirəm ki, hələ mən həbs olmamışam bu cürlə təpki olur. Mən həbs olunandan sonra təpkilər çox şiddətlənəcək və mən istəyirəm hamı şahid olsun ki, burada onlara qarşı yazılan təhqirləri istəmədiyim halda, mən həbs olunduğum halda heç kimi və heç nəyi kontrol edə bilməyəcəm. Və ümid edirəm ki, nə qədər özləri üçün və mənim üçün gec olmayacaq, bu ərizəni geri götürəcəklər. Çünki orada heç bir təhqirdən, bilirsiniz, siz ərizəyə tanış olmuşsunuz Sevinç xanım. Orada yazılıb sonda və hakimə sanki təlimat verilib ki, 147.1-lə 6 ay, sonra 148-ci maddəyə görə 6 ay. O iş icraatə götürülməməlidir. Yəni, orada mən ümumiyyətlə bir... Yox, səbir eləyin. Nəinki cinayət tərkibi, bəl. 66-cı maddənin ikinci bəndinə əsasən, bu 2-6 ayı üst-üstə gəlin toplayam və qəti cəza bir il müddətində azadlıqdan məhrum etmə cəzası ilə saxlanılsın və bir də cəza ümumi rejimli cəza çəkmə müəssisəsində çəkilməlidir. Mən buradan bəyan edirəm ki, Azərbaycanda hakimə bu cürlə təlimat və yaxud da bu cürlə müraciət yalnız prokurora məxsusdur və qazilər bizim canımız, ciyərimiz, başımızın tacıda olsa, heç bir qazinin başı üçün deyil, ağlı üçün deyil ki, hakimə bu cürlə təlimat versin və bu haqlı olaraq artıq cəmiyyətdə o şübhələri yaradır. Mən özüm də elə düşünürəm ki, Tərtər faciəsində əlləri dirsəklərə qədər Azərbaycan əsgərinin qanına batmış, orada qadınların zorlanmasını təşkil eləmiş generalların tapışırığı ilə atılan bir addımdır. Və mən buradan
Emil Hüseynov'a da təşəkkür eləmək mümkün ki, radio olaraq bu məsələyi öz nəzarətinə götürüb. Bu Meraq Media rəhbəri Elçin Bey Rəhimzadəyə də təşəkkür edirəm dəstəyə görə. Və mən hələ ki öz müdafiəmə istiqamətində heç yanda çıxış eləməmişəm. Sadəcə birinci məhkəməni gözləyirəm. Birinci məhkəmədən sonra söz artıq məndə olacaq və mən faktlarla, arqumentlərlə əsaslandırandan sonra artıq bu qazilər heç kimə sübut eləyə bilməyəcəklər ki, tərtər canilərinin sifarişi ilə bu işə qol qoymuyorlar. Mən yenə də səslənirəm onlara. Bu həssas dönəmdə belə bir səhvi buraxa bilməzlər. Mənim iki əlim var, iki nəfərin ağzını tuta bilərəm. Sonradan nələr baş verəcək, onlara kim nə edəcək, bu olmaz belə.